Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Seviş qəsəbəsində 4 sot torpaqda 2 böyük, eyni zamanda 1 böyük sal olan qarşıda gördüyünüz bax belə bir həyət ev satılır. Qiyməti 38 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. İndi isə bu ev haqqında sizə bir balaca məlumat verim. Hörmətli YouTube və TikTok izləyiciləri, mənim telefon nömrəm profillərdə var. Bax, hal-hazırda bu həyət evinin bağçasını göstərirəm. Qarşıda əldamıdır. Yəni, bax, belə bir əldamı var. 3 ədəd badvalı var. 2 ədəd, deməli, subak var. 2 tonluq. Eyni zamanda, bax, dəmir belə subak var. Harada 1 tondan bir balaca çoxdur. Gördüyünüz kimi, bağçasında bir neçə növ, ağaç növ var. Eyni zamanda 3 tərəfdən kubiklə hörülüb. İndi isə bağça tərəfdən evin xarici görünüşünü göstərirəm. Qiymətim 38 min manatdır. Sənədi ilkin sənəddir. Eyni zamanda arxiv arayışı var. Qiymətində mütləq razılaşma olmalıdır. Onu da deyim ki, bu həyət evi, deməli, Seviş qəsəbəsində yerləşən Toyesi 10 nümrəli marşrutun son dayanacağına yaxın bir ərazidir. Təxminən 150 metrliyinə keçir bu 10 nümrəli avtobus, Toyis marşrut, istilik sistemi 2 minutqadır. Hamamı gördüyünüz kimi təmirlidir, bax bu cürdür. Bax, bura deməli hamamıdır. Almarket, bağışlayayım, deməli 10 nümrəli marşrutun son dayanacağına yaxın olan Almarketə yaxın bir ərazidir. Burası deməli bu zalıdır. Zalın uzunluğu 9, eni isə 4,5-dır. Bax bu cürdür, 2 qat kubiklə hörülür. Eyni zamanda kürsülü həyət evidir. Burası otaqlardan biridir. Otaqlar 7-nin 4-dədir. Bax, bu cürdür otaq. Dediyim kimi, qiymətin 38 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Burası ikinci otaqdır. 2 qat kubiklə hörülür. Bax, bura deməli, eyni ölçüdədir. Yəni, 7-nin 4-dədir. Mənə elə gəlir, hətta 4-dən bir balaca çoxdur. Bura isə deməli mətbağdır. Qiymətim 38 min manatdır. Qiymətindən mütləq razılaşma olmalıdır. Bura isə mətbəxdir. Mətbəx 5-in 5-ədir. Gördüyünüz kimi polu taxta deyil, ancaq çox möhkəm bir materialdır. Bax, görmək mümkündür. Yenidən zalını göstərirəm. Gördüyünüz kimi işıq, qaz, su xətləri var. Bax belə, belə bir həyət evinin qiyməti 38 min manatdır, qiymətindən mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.